Marja ticarətinə dair investisiya şirkətləri üçün tələblər müəyyənləşib. Maliyyə Bazarlarına Nəzarət Palatasının qərarı ilə təsdiqlənən marja ticarətinə dair qaydalara əsasən kredit çiyinin nisbəti məhdudlaşdırılır. Belə ki, Palata Forex əməliyyatlarında yeni investorlar üçün maksimum kredit çiyinin həddini 1.30 səviyyəsində müəyyən edib. İndiyə kimi marja ticarəti xidməti yalnız məhdud platformada həyata keçirilirdi. Artıq biz bunu aradan qaldırmışıq. Maliyyə Bazarları Nəzarət Palatası tərəfindən kapital bazarlarının inkişafı istiqamətində marja xidməti liberallaşdırılır. Artıq bütün investisiya şirkətləri bazarda iştirak edə bilirlər və bu da bazarın rəqabətliyini artırır. İnvestorlara daha yaxşı qiymətlərlə bu xidmətlər, kotirovkalar təqdim olunur.